Deputat Ülvi Quliyevin oğlu Orxan Quluzadə Bakıda kafel metlaq satışı üzrə ixtisaslaşmış iri inşaat mağazası açıb. Orxan bəy açılış lentini şəxsən özü kəsib. Mərkəz deputata məxsus Diller İnşaat Qapalı Səhmdar Cəmiyyətinin satış mərkəzi kimi fəaliyyət göstərir. Orxan Quluzadə orta məktəbdə kifayət qədər kapital toplayıb, biznes 18 yaşından Londonda milyonluq sərmayə ilə başlayıb. Arada bəxti gətirməyib Sankt-Peterburqda 1 milyonu batırıb, amma sonra ayağa durmağı bacarıb İngiltərədə 5 ev alıb. Türkiyədə şirkət açıb, Azərbaycanda binalar tikib, dövlət bahalı layihələrində iştirak edir, məmurlar arasında yaxşı müştəriləri var. Məyər deputatın uşaqları biznesdə məşğul ola bilməzlər? Qeyd edək ki, xəbərlə bağlı məlumat Reportyor info saytında yer alıb.